Döyüşməyə gəlir. Onlar balaca bu özü döyüşdə sadəcə
Hədəslərlərin uşaqlı, onlar uşaqlı gətirir, burası almaqdır, döyüşəcəyəm. Bu döyüş yoldaşları yaxın, gördüğündə hər yerdə bu yerin arxalanır, yetkisində şəhərdə vardır. Sen de top, ben de al. Ben bu sohbet alanlara öz minnettarlığımı bildirmek için önemli olur. Buna göre ki bu sohbeti vermek bizim her bir vatandaş gibi bizim bir hayat borcumuzdur. Her bir şehrin anılması bizim bir hayat borcumuzdur. Zəngilan rayonunun orta yeməzli elinin nuru, Elnurun nuruna yarışmışız biz bugün. Ve Elnur kimi vətən uğrunda öz canını fəda edilmiş insanların ruhunu xayiş edirdim bir dəqiqəli sükutla yad edir. Çok sağ olun. Bizim bu sergi, biz size borçluyuz kampanyasının bir hissesi olarak geçirdik. Bizim beraber bir yaşayan gayretli hükümet teşkilatları birleşip, biz size borçluyuz kampanyası geçirdik ve buna start verdik. 27 sentyabrdan bu kampanya başlıyor. Bugünkü bu serginin ərsiyə gəlib başa çatması üçün mən öz minnətdarlığımı bildirirəm Xətai Sənət Mərkəzinə ki, bu Xətai Sənət Mərkəzi bizim üçün belə bir şərait yaratdı və bizlər Elnuru gördüklərini biz də gördük. Sərgi haqqında sizə onun qısa danışmaq istəyirəm ki, Elnur bu şəkilləri vaxtilə çəkib, Facebook səhifəsində yükləyib və biz bu şəkilləri oradan Facebook-dan götürmüşük və sərginin daha adını 25 an 25 yaş qoymuşum. Bu simbolikdir, ona görə ki, Elnur şəhid olanda 25 yaş var idi. Və 25 yaşlı bir gənc demək olar ki, 95-ci ildə Sumqayıt şəhərində dünyaya gəlib, 41 sayılı məktəbi bitirib, sonra Slavyan Universitetində Azərbaycan Çeyh Tərcüməçiliyi üzrə universiteti bitirib. Ancaq Elnurun daimi incəsənətə qaçan bir tərəfi olur. Yəni ki, Elnur üçün görünür ki, oxuduğu peşədən daha çox incəsənət yolu çəkib və uzun müddət Elnur səs rejissoru kimi fəaliyyət göstərib, öz müharibə başlayana qədər. Və bununla yanaşı Elnur daimi foto çəkib, bölüşüb, hətta onun tanışları, yaxın iş yoldaşları Elnur haqqında bayaq zahar verir ki, məsəl üçün, o mütəmadi olaraq öz çəkdiklərini zahara göstərilmiş və bu portreti də bizim Zahar Mirzəyev çəkib və bizim üçün bu baneri də bu cür bizim Rəsul Həsənov adında vətənpərvər və dizaynerimiz var, o yaradıb bizə verib. Ümumiyyətlə, bu sərgi öz-özlüyündə Elnurun gördüklərini, əgər fotoqrafın çəkdiyi hər bir kadr saniyənin 125-də biri, 30-da biri bu forma götürəndə, Elnur bizə bu saat biz Elnurun gözünlə baxdığının 2 saniyə çəkmişir. Bu 25 kadr belə götürəndə, bunları üstə gələndə 2 saniyədir. Yəni, biz Elnurun gözünlə o 2 saniyədə bu dünyaya nə baxıbsa, biz bugün bu sərgidə onu görürük. Elnur bir neçə böyük seriallarda, telefilmlərdə,
demin hakikası istiyorsun çalıştık. Ve Elnur'un tanışlarının, yakın işlemlerinin dediğine göre Elnur Muharrem'den kabak hatta karara gelmişti artık peşinden topu faaliyete başlayacak. Ve çok tesli ki Muharrem'e demin vardı. Çoklarımızın çok arzuladığımız arzularımızı yanlışı koydu ve Elnur'un da bu arzusunu hayata geçmedi. Ama bence de Elnur bu fotoğraf çekiminde hiç vakit tesadüf edemezdi ki biz onun bir gün yaşayacağız ve onun adi bir mobil telefonla çektiği fotoğrafı biz divarda basacağız, onun müzakeresini diyeceğiz, onun hakkında öz fikirlerimizi bildireceğiz. İsmet, vatan uğrunda canlı şehit edilmiş oğullar belki de gelecekte neler olduğunu hiç vakit fikirleşmeler. Ve herden deyirler ki, bir igidin ömrü kadar ömrü olsun deşeyim. Ama aslında igidler çok az yaşayırlar. İgidlerin gösterdiği igidlikler, onların ettiği emellerin ömrü uzun olur. Ve bunun timsalında biz bu saat Elnur'un çektiği fotoğrafı görürüz. Ben sözü isteyerdim ki bu saat Hatay Sənət Mərkəzinə rehberine veren Zahid Məlim'e. O bir kafire atasına, anasına bugünkü sərhindən bir xatirə hədiyə vermək istəyir və mən bilirəm ki, onların evlərində bu asılacaq və daimi qalacaq. Buyurun, hədiyə. Onu sağlayıram. Şəhid qardaşıma Allah'a rəhmət edirəm. Ailələrinə səbir edirəm. Mən əslində bu tədbirdə söz demək ağırdı. Bizim başqa bir şeylə nəyibimiz çatmış artıq. Həyat budur. Ancaq Şəhid qardaşımızın ailəsinə, o şəhidinin axşasını bir balaca usta bir təkdirişi bəlkə bir yerdə asılsa həmişə bir yadigar kimi qalmış olar. Ya ben istəyərdim ki, indi Elnur'un atası ya anası hansı istəyir öz sözünü yakınlaşıp desin ve biz sizin sözlerinizi eşlik isteyelim. Mikrofon sana bakacağım. Biz, ben neden bir evladımın unutulacağından korkuram. Eğer siz unutmamışsınızsa bunu, bu sabah ne diyeyim? Elin gözünden göz hakkında soruşmak istese, elin doğrudan da bir tarafı yine sana tahram edilir. Elin bir sevgi yoldaşı var, yine her şey işliyor. Her şey deyirdi uşaq vaxtda. Mən onlar arasında müəllimisi olmuşam onları. Deyirdi, mən nə qədər hesab olurum da, dönüb elmirə baxanda mənim məsələm keçir. Unuduram. Şimdi bir gülmək, bir sevinç gəlir. Yəni, elmir o qədər pozitiv olan idi ki, o qədər hesablaşan bir insan da elmirə baxanda hər şeyi unudurdu. Xoşaq vaxtıya yaradır gözümdə. Baxmayaraq ki, yaxşı rəcət bilirdi. Yaxşı fizik edirdi. Teknik fənlər yaxşı bilirdi. Amma bir tərəfi incə sənətə artırdı. Bir neçən kurs oxuyurdu. Onda dedik ki, ana, mən universitet qərarından sonra yenidən incə sənət universitetində oxuya bilərəm. Dedim, oxuya bilərsən oğlum. Yox, olursan ki, oxuyarsan. Və eyni zamanda elmin səs rejissoru idi. Bunu davam eləndirmək üçün, daha yaxşı öyrənmək üçün bir dəfə Latviya əvvəl əsgərdən gələndə, həqiqət hükümətdən gələndə Çexiyaya getməyi qərarlaşdırmışdı. Yəni, oxuduğu universitetdə bir müəllimənin köməkliyi ilə getmək istəyirdi. Sonra da döyüşdən Avruçların gecəsində, Mərkədən Azərbaycan, bütün sənətləri toplamışdım. Slavyan Universitetdə demək sənət lazımdır, Samsun götürmüşdü ki, geçsin bu işi daha dərin öyrənmək üçün, bu dəfə Çexiyaya getmək istəyirdi, Çexiyaya. Amma mən dedim, həqiqətən də dedim. Dedim ki, bəs sən Çavuşların nazir idi oğlum, sənətlərin nazir idi. Nə
yeni görev etmədim, ya pandemiya imkan vermək istəyir desən, təhsilə davam etdirmək üçün, bir dana istəmirsən vətəndə qalın. Bu çox şeydir, yəni, ömrün əkdən vətənpərdən olduğundan. Bir ayağı özünü inkişaf elətdirməyə qaçsa da, geçsə də, çəksə də, amma vətənsə bütün vətəndən aralaşmağa qoymurdu. Nə bilim, övvət edişinin ki, nə qədər fəxt eləsək də, onun qoyduğu alıb, heç var, sönmür. Sağlıqlı fəşkələmiz sözləyəm. İlk öncə hamıza təşəkkür edirəm. Bu tədbiri təşkil edənlərə və mən həmkə minnətdar olursam başlıqlar və Universitetin kardeşlərinə və onlara da çox sağ olun deyirəm. Siz burada hər bir iştirakçıya sağ olun deyirəm, minnətdaram ki, siz burada iştirak edirsiniz. Bir daim əlim, sizdən Allah razı olsun, biz sizdən nə qədər razıyam. Çox sağ olun. Elmur təsiratları çox. Elmur, mən həmkə deyirəm, Elmur çox sirri bir uşaqdır. Və Elmur insan analiz eləməyə çox dəqiq analiz edirdi. Və ən gözəl sözlə olub ki, bu keyfiyyət davamlı, keyfiyyət bir kəlmə. Bir kəlmə, özünə hörmət qoyandır. Demək, özünə hörmət qoyan adamsa, bunda ən yüksək keyfiyyətlər qoyulmaq. Ya, və yaxud da ki, özünə hörmət qoymayan. Demək, bu ən məhbul keyfiyyətlər bundadır. Bu insan sərrafı deyiklərimizdə, doğrudan da insan sərrafı olur. Və hansı bir kollektivdə, mən həmişə ona deyim ki, ata nəsiyyətsin, deyim ki, deyim, sən heç vaxt məndən həzərət çəkməzsin. Sən hara geçsən, mən yəni, vəzifəm olmuyor, belə də aşağı işlərdə işləm, amma hara geçsən, sən ürək açılığından deyə bilərsən ki, mən plan kəsin olacaq. Ancaq indi mən görürəm ki, doğrudan da mən hara geçsən, deyim, ruh nəfəsini varmı, təhsil edirəm. Çox sağ olun, hər bir özə minnətdarım. Çox sağ olun, Allah razı olsun. Deyir, bəzən insanların adı onun həyatının əksi olur. Anasının dediyi kimi Elnurun pozitiv adam olması bayaq mən dediyim ki, biz Elnurun nuruna toplaşmışıq. Həqiqətən də Elnur öz ətrafındakı insanlara nur saçan adam. Bunu mən Elnurla şəxsən tanış olmamışam və bu sərgini hazırlayanda insanlarla, bəzi adamlarla onun iş yoldaşları, dostlarının kimlərlə onun haqqında deyiklərindən sonra qərbə gəlmiş. Bu insana ad qoyulanda körpə vaxtı Elnur, həqiqətən də Elnur nur daşıyamadır. Elnurun, mən burada sadalamaq istəyərdim ki, aldığı medallar haqqında deyil, vətən uğrunda medal alır, Xocavəndin azad olunmasına görə medal alır, cəsur döyüşçü medalı ilə təltif olunur. Elnur topçu olub, hərbi xidmət davamında topçu olub, daha sonralar da səfərbərliyə alınıb, müharibə edilində və topçu kimi xidmət edib. Bu Ağcabədinin yuxarı qiyamətli kəndində bunların nöqtələri yerləşir, artıyədə nöqtələri. Orada da döyüşüb, onunla bərabər bir neçə başqa rayonlarda da lazım gələndə bunlar artilleriya dəstəyi göstərdilər. Çox təəssüf ki, Elnur artillerist olduğu üçün o güllədən həlak olmuyor. Elnur atılan top mərmisinin qəlbəsindən, boğazından aldığı yarı ilə şəhid olur. Elnur qələbiyə demək olar ki, Elnurun 2-3 günü çatırdı. Ayın 7-si günü Elnur şəhidi. Və demək olar ki, o həmişə müharibənin bütün ağır hadisini keçib gələn insan axır həyat vəfa edəməyib. 2 gündə əgər Elnur qalmış olsaydı, indi Elnur bizimlə bərabər sərgini bölüşər gözləyir. Həyatımızdır, bizim bu demək olar ki, həyat yükümüzdür, həyat borcumuzdur, şəhidlərimizə daim edək, yad edək, onlar haqqında xoş sözlər deyək. Və
Biz bilirik ki atasına, anasına hansı sözler edilse onun oğlunu verirse biz verebilirdik. Ama yine de vətən uğrunda geçmiş her bir oğlun atası, anası bizden farklı olarak onlar şehit vadimlerdi. Ve ben şehitler hakkında bir şey deyirəm ki, bizim şehitlerimiz Azerbaycan halkının 30 ilde yere düşmüş papağını kaldırdı, bizim başımıza koydu. Biz bir millet gibi, bir halk gibi başımız dik, dünyanın hansı yerine, ülkesine geçsek, biz Azerbaycanlı deyip, fethinde, kimin dese yüzüne bakabilir. Evvela ama açımı deyim ki, karşılık daima bu bize bir hecalet hissi getiriyordu ki, torpaqlarımız dedi, biz büyük büyük danışır, ancak emellerimizde bu yoktur. Bu okullar bize öz leyaketimizi, bizim öz namusumuzu geri kaytardılar. Yine deyirəm, şehit valilerinin karşısında biz ne desek, onun evresini verebilmeyiz. Allah'tan yalnız onları sevdirdik. Oğullarının, demir kimi oğulların qəbri nurla dolsun və bizim gələcək nəsil demək var ki, Elnur kimi oğulların xatirəsini ürəyində daim saxlasın. Çox sağ olunuz. Sizə öz adımdan və bütün sərbiyyətçilər, iştirakçılar adına minnətlərimiz qalır. Siz sağ olun ki, dünyaya belə oğul gətirib, bu cür oğul tərbiyyəsiniz. Çox sağ olunuz. Rəsmi hissamız başa çatdı, sərgi ilə yenidən kimlərsə tanış olmaq, öz fikirlərini dönüşmək istəyirsə buyursunlar. Damcı da olsa əbədiləşməkdə nəyəsə xidmət edir.